Birləşmiş Ştatlar prezidenti Barack Obama'nın ölkəsində müşahidə olunan kütləvi zorakılıqların digər inkişaf etmiş ölkələrdə rast gəlinmədiyini deməsi belə bu ölkədə qətillərin sayını azaltmayıb. Bu dəfə Detroit basketbol maçında naməlum şəxs hücum edib və həmin bu şəxsin açdığı atəş nəticəsində bir nəfər həlak olub, 9 nəfər isə yaralanıb. Atışma şənlik zamanı baş verib. Polis hazırda şübhəli şəxsin kimliyini araşdırır. Bundan əlavə Philadelphia şəhərində də atışma baş verib. Bu hadisədə isə 9 nəfər xəsarət alıb. İnsident şəhərin mərkəzi küçələrindən birində insanların vurulduğu vaxtda baş verib. İlkin məlumatlara görə silahlı şəxs küçə ilə gedərkən qarşısına çıxan insanlara atəş açıb. Polis hər iki hadisənin baş vermə səbəblərini araşdırır.